Dövlət Tibbi Ekspertiza və Reabilitasiya Agentliyində bir qrup vətən müharibəsi qazisi ilə görüş keçirildi. Görüş zamanı agentliyin sədri Anar Bayramov qeyd etdi ki, ötən dövrdə müalicə müddəti bitən 3000 qaziyə 50-lik dərəcələri və sosial ödənişlər təyin olunub. Cari ilin 5 ayında 30 min şəxsə 50-lik dərəcəsi təyin edildi, son 3 ildə 50-lik təyinatlarının 160 mindən çox olduğu bildirildi. Bu sahədə şəffaf, obyektiv, ədalətli qərarların qəbul edilməsinin əsas fəaliyyət prinsipi olduğu vurğulandı. Post müharibə dövründə 100 mindən çox şəxs 170 min sosial dəstək xidməti ilə əhatə olunub. 200-dən yuxarı vətən müharibəsi iştirakçıları yeni nəsil, 4-cü nəsil protezlərlə təmin olunublar. 1437 nəfər 20 min reabilitasiya vasitəsi ilə təmin olunublar. Eyni zamanda 930 nəfər bizim reabilitasiya xidmətlərimizdən istifadə ediblər. Stasionar müalicə, ambulator müalicə, psixoloji dəstək alıblar. 1200-ə yaxın şəhid ailəsi üzvləri və qazilərimiz psixoloji dəstək alıblar. 12 min seansdan artıq. Dövlət Məşğulluq Agentliyinin sədri Mustafa Abbasbəyli qazilərin də şəhid ailələrinin üzvlərlə bərabər aktiv məşğulluq proqramlarına cəlb edildiyini diqqətə çatdırdı. Post müharibə dövründə 12 mindən çox şəhid ailəsi və qazinin aktiv məşğulluq proqramlarına cəlb edilərək dəstək göstərildi. Onlardan 7,8 min nəfərinin özünü məşğulluq proqramına cəlb olunaraq kiçik biznes sahələri yaradıldığını bildirdi. Görüş zamanı Anar Bayramov və Mustafa Abbasbəyli müharibə iştirakçılarının təklif və problemlərini dinlədi. Dövlətimin məmurları, nümayəndələri müəyyən bir qədəri mənim qayğıma qalır, sağ olsunlar, Allah candan sağ eləsinlər. Mən həyatımı yaxşılaşdırmağını ötürü mənim üçün işlər görürlər. 3 dənə də körpəm var. Onları rahat böyüdə bilirəmsə, deməli mənim üçün iş görürlər. Mənim həyatımı yaxşılaşdıra bilirlər. Mənə ehtiyac yoxdur ki, gedim hardasa deyim ki, mən qazıyam, mən falan şey eləcəm. Sağ olsunlar, yaxşı qarşıladılar. Fikirlərimizi bildirdik. Yəni çətinliklərimizi İnşallah, yəni söz veriblər ki, araşdırılacaq, baxılacaq, tez bir zamanda hər yolunu tapacaqlar. Əmək və Anı Sosial Müdafiə Nazirliyidir, çox sağ olsunlar. Bacardıqları qədər, lazım olduğu qədər köməkliyi elədilər. Yəni, çox sağ olsun, Cənab Prezidentin verdiyi əmrləri bacardıqları qədər, gücləri çatdığı qədər hamısını yerinə yetirirlər. Qeyd edək ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və tabeli qurumlardan rəhbər şəxsləri həm paytaxtda, həm də bölgələrdə qazilərin mütəmadi qəbullarını həyata keçirirlər.